Memarlığın müasir istiqamətlərinin müəyyənləşdirilməsinə qədər onun nəticələrinin tədris prosesinə birbaşa istehsalata tətbiqi də mühüm məsələlərdəndir. Azərbaycan Memarlıq və İnşaat Universitetində keçirilən müasir şəhərsalmada novatorluq və ənənələr adlı elmi praktiki konfransda da məhz bu mövzuda müzakirələr aparılıb. Ölkədə memarlıq və inşaat işlərinin bugünkü vəziyyəti, elmi texniki səviyyəsi, yeni texnologiyaların tətbiqi və bu işlərin keyfiyyətinə nəzarət məsələlərindən danışılıb. Konfransda Xəzər dənizi sahil zonası aslında şəhər salma, müasir siyasi, iqtisadi şəraitdə şəhərlərin inkişafı, işğaldan azad olunan ərazilərdə memarlıq və quruculuq işləri gündəmə gətirilib. Ölkədə böyük quruculuq işləri aparılır. Şərqi Zəngəzur və Qarabağ bölgələrində yeni şəhərlər, yeni qəsəbələrin inşası planlaşdırılır. Və bunların hamısı əlbəttə ki, ölkə başçısı möhtərəm prezident İlham Əliyevin dediyi kimi planlı surətdə və baş planlar əsasında aparılmalıdır. Məhz bugünkü konferansımızın da mövzusu budur. Şəhər salmanın Azərbaycanda bugünkü durumu və inkişaf yolları. Məncə bugün burada səslənən bir çox məruzələr praktiki xarakter daşıyacaq və gələcəkdə həyatda tətbiq olunacaqdır.